Gözünüzü pasiv hiss eləyirsiniz. Bəli, həm də çox. Həyəcan var? Biraz suallara görə. Suallara görə? Bəli, amma belə rahatam. Çünki sizə müsahibə verirəm. Rəqqasə olaraq bu peşəni necə olub ki, seçdiniz? Gözəl sualdır. Bu sənət mənim uşaqlıqdan bir çox sevdiyim peşə idi. Çox sevirdim bu peşəni. Həmişə balaca qız idim, gün qabağında dayanırdım, oynayırdım özüm üçün. Deyirdim böyüyəndə ya özümün şəxsi salonum olacaq, ya usta olacam da, yəni salonda. Yəni öz şəxsi salonum olacaq, ya da rəqqasi olacam. Heç, amma düşünməzdim də, yəni böyüyərəm, rəqqasi olacaq. Yəni heç vaxt ağlıma gəlməzdi. Sadəcə sevirdim bu sənəti. Qismət böyüdüm, şükür Allaha, rəqqasiyyəm, şükür. Belə bir sual verəcəm. Rəqqasiyyə təbii ki, bilirik ki, kimlərinsə qarşısında da rəqs eləyir. Yol ola bilər ki, qarşısında içkili ola bilər və yaxud da ki, biraz normal düşüncəli insan olmaya bilər. Yəni, bu cür insanlarla qarşılaşanda hansı hisslər keçirirsən? Çox gözəl sualdır. Bu bizim... Mənə elə gəl ki, bu bütün bizim rəqqasələrim, bizim mənim kolleqalarımın hamısının yaralı yerlərdir. Həqiqətən çox olur, Tural bəy, çox olur. Biz məclislərdə oluruq, çox çillər, ən çox kişi məclislərində olur, çox çillər. İndi ailə məclisində olanda çox rahat olur, çıxırsan, çıxışı verirsən, çıxıb gedirsən evə pulu qazanıb. Amma kişi məclislərində bu hallar çox baş verir. Amma nə eləyək ki, biz də bitkə çörək qazanmağa çıxmışıqsa, yəni hamının yaxşı mənada, yəni üzünə gülüb onu yola verməyə bacarmalıyıq. Son zamanlar bu qənimlərin gəncə sponsorlar olur və son zamanlarda eyni zamanda bu sponsorları hərclərlə əlaqələndirirlər. Mən rəqqasələri necə, hərclərin olurmu? Yox, mənim həcim yoxdur. Mən keçən səfərdə hansı saytsə mən müsahibə verirdim. Dedilər, dedim, yox, mənim həcim yox, mənim Kərbəlayım olacaq. Bunlar boş söhbətlərdir, bu həcclərin adını çıxardıblar, həcclərin nüfuzdan salırlar. Nə bilim, valla, kimin həyatında həci var, nə bilim, məşədi var, biznesmen var. Yox, mən həci yox, amma düzün deyim, biznesmen istəyərdim. İstəyərdim, amma həci yox. Məsəl üçün, deyək ki, bir biznesmen olsa, təklif eləsə ki, sən heç arada oynamayacaqsan, elə ancaq mənim üçün oynayacaqsan. Yəni, o biznesinə bu qədər vaxtını, zamanını, rəqsini belə deyətdə qurban eləyərdin? Heç vaxt. Bax, mən sizə bayaq birinci sualınızda vurguladım ki, bu mənim uşaqlığımdan ən sevdiyim yəni, peşə olub. Düzdür, çox çətinliklər var, həddindən artıq. Biz yəni, o pulu qazanana kimi mən, nə bilmək, valla o dünyanı görüb qayıdıram, həqiqətən çox çətində. Ya, bilirəm, düzdür, hamı qıraqdan baxır, direş nə inir? Orasını, burasını açdı, çıxdı, havaya pul qazandı, gəldi, amma yox, əslə elə deyil. Yəni, deyir, bir insanın halına düşəsən ki, gərək biləsən, ona çəkir. Yəni, şəxsən mən bir rəqqasələrin adından danışıram, həmçinin özüm rəqqasə olduğuma görə bilirəm bunları ki, yəni, əslə elə deyil. Heç vaxtda, yəni, öz sənətimi, yəni, pula, nəyəsə qurban vermərəm, heç vaxt. Rəqqasənin hər hansısa bir məclisə dəvət alması onun rəqslərinə görədir, yoxsa bədəni görüşünə görədir? Siz inanırsınız ki, indiki zəmanədə o elə olub ki, deyim də sizə, 60% belə deyərdim, hə, bədəninə görə çağırır, 60%, 40%. 40%-in 30%-i də yəni ailə məclisləridir. Rəqqasə səmanın hansı məşhura ən çox bənzədirlər? İşitmə görə bir çox məclislərdə bəzən adınızı səhv elə deyərək müraciət edirlər. Hə, düzdürsünüz onu. Mən Renka ilə bu Damlanın klipinə çəkiləndə də dedim ki, Renka həqiqətən bizi çox oxşadılar. Əslində, heç qətiyyən, bilməm, indi sən oxşada bilsən, Turalı yoxsa yox, bilmirəm. Mən özüm, yəni, bəlkə də insan özünü oxşada bilmir. Yəni, qətiyyən oxşarlığımız yoxdur. Yəni, pis mənada demirəm, ha. O da mənim kollega yoldaşımdır, xanımdır, Renka xanım, hörmət edirəm sənətinə, özünə. Çox gözəl xanımdır, ailəsinə bağlı xanımdır. Bunu həqiqətən demək istəyəm ki, siz çox düz danışırsınız. Mənim, deyim də, sizə bir
bu son zamanlarda olmuş, əvvəl belə bir şey yox idi. Nə bilim, bəlkə də niyəsə görə bilmirəm. 60-70 faiz məclislərimdə girirəm təsəvvürlərinin məclisə. Ya xanım, ən çox xanımlar da indi. Xanımlar bir-birinə belə Arinkandan çağırıblar. Oynayandan sonra dedim ki, xanım Arinka deyiləm ki. Hətta ona görə mən getdim, səhv eləm, yəqin ki, əvvəl görmüşsünüz mənim saçımın rəngi biraz tündüydü. Getdim saçımı rəngini dəyişdirdim ki, bu bənzərlik içsin, amma yenə də hal-hazırda yenə də bənzərlik öz işini görür. Bilmək istəyirik ki, Rəqqasa Səma əldə etdiyi gəlirləri ən çox hara xərcləyir? Ay, mən yaralı yerim. İnanın ki, yəni desəm, bəlkə də inanmayacaqlar. İndi hamı bilirəm də orada, nə bilim, başlayacaqlar ki, ay, havayı qazanır, ay, belə eləyir, ay, elə eləyir. Biz saat 3-də də, 4-də də, nə bilim, 5-də də, insan da özü üçün məclis eləyir. Kefi yaxşıdır, deyir, mən rəqqayı səs deyirəm, çağırır. Hamımız da, yəni, ruzuya görə evdən çıxırıq da, yəni, bu bəlli məsələdir. Mənim, yəni, yəqin ki, mənim Instagram səhifəmi izləyən izləyicilərim bilir ki, mənim balaca 10 aylıq bir qızım var. Allah hamının balasını qorusun, hamımızın balasını qorusun. Çox sağ olun, Allah hamımızın balasını qorusun. Mənim inanın ki, qazandığım geyimlərimdə 50% geyimlərimdədirsə, 50% də mənim uşağımdadır. Bildiyiniz kimi, mən özüm, yəni şəxsi evim yoxdur, mən kvartirada yaşayıram. Yəni, qazandığımı həm kvartira, həm uşaq, həm geyimim. Yəni, ancaq belə çatdırıram.